Fövqəladə nəsə baş verməsə, gələn il Azərbaycanda Milli Məclisə yeni seçkilər keçiriləcək. 5-ci çağırış parlament seçkiləri 2020-ci ilin payızında baş tutmalıdır. Proqnozlar gələn ilki seçkilərdə Milli Məclisin indiki tərkibinin əhəmiyyətli şəkildə yeniləcəyi istiqamətindədir. Bir sıra yaşlı deputatların millət vəkilliyi ilə yanaşı hökumətdə müxtəlif vəzifə tutan mandat sahiblərinin parlamentdən kənarda qalacağı gözlənilir. Bununla yanaşı, bir çox sabiq yüksək vəzifəli şəxslər həmin seçkilərdə mandat almaq arzusundadır. Qaynar infoya daxil olan məlumata görə onların arasında bir neçə eks-nazir də var. Hazırda həmin keçmiş iri məmurların Hakim Yeni Azərbaycan Partiyasından millət vəkilliyinə namizəd olmaq üçün yollar axtardığına dair iddialar irəli sürülür. Belə sabiq nazirlərdən biri Heydər Əsədovdur. Keçmiş kənd təsərrüfatı naziri 2013-2018-ci illərdə bu postu tutduqdan sonra aqrar sektorun inkişafı baxımından istənilən iş həcmini göstərə bilmədiyi üçün vəzifəsindən azad edildi. Bunun ardınca isə bir neçə ay əvvəl apreldə Azərbaycan Dövlət Dəniz Akademiyasına yeni rektor olaraq təyin olundu. İddialara görə rektor təyinatına qədər onun planında parlament üzvlüyü var imiş. Hesablama Palatasının sədri və Kənd Təsərrüfatı Naziri kimi yüksək postlar tutmuş Əsədovun rektor vəzifəsindən məmnun olub-olmadığı bəlli deyil. Məlum olan bircə odur ki, o ixtisası etibarilə Kənd Təsərrüfatı Naziri vəzifəsində olduğu kimi indiki postuna da uzaq şəxsdir. Bu mənada 60 yaşlı sabiq nazirin deputatlıq arzusundan əl çəkdiyi şübhə doğurur. 67 yaşlı sabiq nəqliyyat naziri Ziya Məmmədov da gələn ilki parlament seçkilərində namizəd ola bilmək üçün nəbz yoxluyur. O, heç olmasa bir çağırış Milli Məclisdə təmsil olunmaq istəyir. Kariyerasının nazir postundan uzaqlaşdırılması ilə, üstəlik ünvanına sərt tənqidlər və ittihamlar fonunda bitirməsi ilə razılaşmayan keçmiş nəqliyyat şefinin qardaşı, sabiq deputat Elton Məmmədov bu ilin mayında Azərbaycan Texnik Universitetində strateji inkişaf üzrə prorektor təyin edilir. Bəzilərin fikrincə bu hakimiyyət dairələrində Məmmədovlara qarşı münasibətin yumuşalmasından xəbər verir. Elə sabiq nazir də buna ümid edir və 2020-ci ildə son parlament seçkisinəcən Milli Məclisin üzvü olmuş qardaşının yerinə parlamentə vəsiqə qazanmaq arzulayır. 58 yaşlı sabiq əmək və əhalinin sosial müdafiə naziri Səlim Müslümov da 2013-2018-ci illərdə tutduğu bu postdan azad edildikdən sonra gələn ilki parlament seçkilərindən ümidlidir. Sözü gedən vəzifədən kənarlaşdırıldıqdan sonra haqqında ciddi korrupsiya ittihamları səsləndirilən Müslümovun vurulmasında məhz yol verilən yeyintilərin həlledici olduğu deyilir. Hazırda Milli Aviasiya Akademiyasında pedagoji fəaliyyətlə məşğul olduğu vurgulanan sabit nazirin də 2020-ci ildə keçiriləcək parlament seçkilərində namizədliyini irəli sürmək üçün siyasi razılıq almağa çalışdığı vurgulanır. Sabiq Rabitə və Yüksək Texnologiyalar Naziri Əli Abbasovun tərcümə ehalına deputatlıq mandatı artıq bir dəfə yazılıb. O, 2001-2004-cü illərdə Milli Məclisin və Avropa Şurasının Parlament Asambleyasının üzvü olub. 2004-cü ildə nazir postuna yüksələn Abbasov 11 il bu postu tutub və rəhbəri olduğu nazirlikdə ciddi korrupsiya faktlarının aşkarlanması, eləcə də nazirliyin yüksək vəzifəli əməkdaşlarının həbsi ilə müşahidə olunan qalmaqallı Rabitə işindən sonra postunu itirib. 2 il sonra Azərbaycan Milli Elmlər Akademiyasının prezidentinin müşavir təyin edilən keçmiş nazirin yenidən deputat olmaq istəməsi də kifayət qədər real görünür. Hörmətli Maraqlı TV izləyiciləri, dəyərli vaxtınızı ayıraraq video baxdığınız üçün sizə təşəkkür edirik. Videolar haqqında fikirlərinizi bizimlə bölüşməyi, kanalımıza abunə olaraq abunə düyməsi yanındakı zınqrov düyməsini tıklamağı sizdən xahiş edirik. Bununla siz eyni zamanda öz kanalınızı dəstəkləmiş olursunuz, çünki Maraqlı TV həm də sizin kanalınızdır.